Bugün səhər saatlarında paytaxta alışdığımız və bizi deyərdim təngə gətirən mənzərə var idi. Tıxacı nəzərdə tuturuq. Bugün yaranan tıxacın uzunluğu kilometrlərlə olub. Əməkdaşlarımız da həmin vaxtda tıxacda qalıblar. Görüntüləri göstərmək üçün baxaq. Səhər saatlarında Üzeyir Hacıbəyli küçəsi və Neftçilər prospektində avtomobillərin hərəkətində ciddi çətinlik yaranıb. Yolda hərəkətin iflic olması sürücülərin saatlarla tıxacda qalmasına səbəb olub. Saat 9-un yarısından yolun içindəyəm. Neçə saatdir buradasınız? 3 saata yaxındır. Çox bərbad vəziyyətdədir. Xəbərdarlıq olmadan bağlanıb yollar. 1 saatdır biz Səməd Vurğundan bura gələ bilmirik. 2 saatdandır. Saat 10-un yarısından da qalmışıq burada. Şəhərin mərkəzi küçəsində tıxacın başlandığı ilk yer Üzeyir Hacıbəyli küçəsi ilə Puşkin küçəsinin kəsişməsidir. Belə ki, ölkəmizdə keçiriləcək Formula 1 yarışları ilə əlaqədar Üzeyir Hacıbəyli küçəsinin əsas hərəkət hissəsində çadırların qurulması səbəbindən 4 zolaqlı yol bax bu hissədə 2 zolaqlıya çevrilir. Yəni putulka effekti yarandığından sürücülər günün pik saatlarında bu yolda tıxaca düşürlər. Bunun birinci səbəbi onunla bağlıdır ki, bu ərazidə dövlət qurumlarının, nazirliklərin, bankların, bir çox təşkilatların, vətəndaş cəmiyyətlərinin və məskunlaşmanın sıx olduğu ərazilərdir. Müəyyən mənada plansızlıq məlumatların vaxtı-vaxtında çatdırılmaması həqiqətən də müəyyən istiqamətlərdə çətinliklər yarada bilər. Tıxacın yarandığı digər bir yer isə Əzizəliyev küçəsi ilə Neftçilər prospektinin kəsişməsidir. Belə ki, əvvəllər sürücülər Əzizəliyev küçəsi ilə üzü 8 noyabr prospektinə doğru hərəkət edə bilirdilərsə, indi sürücülər 8 noyabr prospektinə doğru hərəkət etmək üçün məcburən Azneft dairəsindən geri dönərək öz hərəkətlərini davam etdirə bilirlər. Elə buna görə də günün pik saatlarında bax bu yerlərdə ciddi tıxaclar yaranır. Planlaşdırma məsələsində daha yaxşı olardı ki, müvafiq orqanlar, Bakı Şəhər İcra Hakimiyyəti, Bakı Nəqliyyat Agentliyi, Rabitə və Yüksək Texnologiyalar Nazirliyi, Formula 1-in Təşkilat Komitəsi və aidiyyatı bir çox qurumlar müştərək olaraq birlikdə planlaşdırmanı həyata keçirilsələr daha yaxşı olardı. Sürücülərin saatlarla tıxacda qalmasına rəsmi qurumdan da münasibət gəldi. Bakı Nəqliyyat Agentliyindən bildirildi ki, yolun iflic olmasının əsas səbəbi Formula 1 yarışlarının keçirildiyi yollarda agentliyin məlumatı olmadan dəyişikliyin edilməsidir. Elə buna görə də müvafiq razılaşdırma və koordinasiyasız olunan dəyişiklik bu cür xoşa gəlməz nəticələrə səbəb olur. Vüsal Lalayev, Qadir Əliyev, ARB Xəbər.